إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله أرسله. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أعاذنا الله وإياكم من شر الفتنة وشر الضلالة وشر النار. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. محترم müsəlmanlar, yenə bu gün biz silsiləvi mənhec dərslərindən olan sələfi dəvətinin əsasları Şeyx Əbdüssəlam İbn Bərcis rahimehullahın kitabını 8-ci əsasını götürəcəyik. Sələfi dəvətinin əsasları. 8-ci əsas: İmamlara və hakimlərə, rəhbərlərə qarşı müamilədə Quran və sünnədə əmr olunduğu və ümmətimizin sələflərinin icma etdikləri şəkildə tabi olmağın vacibliyi. Demək, möhtərəm müsəlmanlar, ümumiyyətlə Şeyx Əbdüssəlam İbn Bərcis rahiməhullahın bu kitabı Sələfi dəvətinin əsasları 10 əsasdan ibarətdir. Hər bir özünü sələfiyəm deyən, sələfi olaraq tanıdan, sələfi olduğunu qeyd edən insan ən azından bu 10 əsası öyrənib, ona əməl etməli və onu həyatında yaşamalıdır. Sonra Şeyx Rahiməhullah buyurur ki, 8-ci əsasda bizlər Allaha asi olmayan işlərdə əmir sahiblərini, rəhbərləri eşidir və itaət edirik. Çünki Allaha asi olan işlərdə məxluqa itaət yoxdur. Və yeri gəlmişkən demək istəyirəm ki, Şeyx Əbdüssəlam İbn Bərcis rahiməhullahın bu mövzuda, yəni imamlara və hakimlərə qarşı müamilə, onlara qarşı rəftar mövzusunda Əbdüssəlam İbn Bərcis rahiməhullahın 3 dənə möhtəşəm kitabı vardır. Bunların adları: 1-ci kitab Quran və sünnə işığında hakimlərə qarşı rəftar, müamilə; 2-ci kitab İslam əhlinin hakimə, rəhbərə qarşı vacib olan məsələlərdə etiqadı; 3-cü kitab müsəlman cəmaatına və onların imamına tabi olmağın əmri və onlara qarşı çıxmağın qadağan olması. Bu 3 möhtəşəm kitabı mən bütün müsəlman qardaşlar, bacı və qardaşlarıma, əgər imkanları olarsa, bu 3 kitabı tapıb ona qayıtmaları və o kitabdan istifadə etmələrini tövsiyə edirəm. Və Şeyx deyir ki, bizlər, yəni Əbdüssəlam İbn Bərcis rahiməhullah deyir, bizlər, yəni sələfilər, müsəlman hakimini, rəhbərini xataları, günahları nə qədər çox olsa da onlara xuruc etməyi, onlara qarşı çıxmağı əsla və əsla icazəli görmürük. Və rəhbərlərə dünya işlərində heç bir müdaxilə etmirik.
və şəriətin buyurmuş olduğu şəkildə onlara sidqlə və ixlasla, tam səmimiyyətlə nəsihət edirik. Amma nəsihətə gəlincə, xüsusən də fitnələr vaxtı onlara gizlində nəsihət edirik və gizlində və aşkarda hakimlərimizin islah olmaları və nicata çatmaları üçün gecə-gündüz dua edirik. Çünki hakimlərimizin islah olması bəndələrin, qulların və şəhər və ölkələrin islah olması deməkdir. Və hakimlərin yanına zülmə mane olmaq, zülmü aradan qaldırmaq və ona nəsihət etmək üçün daxil oluruq. Bundan başqa zaman başqa məsələlərlə əlaqəli, dünya işləri ilə əlaqəli hakimlərin yanına daxil olmağı icazəli görmürük. Və hakimlərimizin rəhbərliyi altında cihad etməyi özümüzə borc bilirik və rəhbərlərimizi söyənləri və onların eyiblərini axtarıb yayanları qınayır və onlara bu işdən əl çəkmələri üçün inkar edirik. Çünki bu əməl edənlərin qəsləri, rəiyyəti, cəmaatı, əmir sahiblərinə, rəhbərlərə qarşı çıxmağa yönəldir. Bunun da fəsadı iki şeylə görülür. Və iki şeylə nəticələnir. Birincisi, rəhbərlərə qarşı çıxmağı icazəli görürlər. İkincisi, şəriətin əmirlərinə qarşı asiliyə şəriətin əmirlərinə qarşı çıxmağa aparır. Və sonra şeyx deyir ki, burada dəvət imamlarından bəzi nəqilləri zikr etmək istəyirəm. Böyük alimlərdən olan Əlləmə Abdüllətif İbni Abdurrahman, İbni Həsən, İbni Muhammed, İbni Abdülvahhab, Allah onların hamısına rəhmət etsin, Durarı Səniyyə Risaləsində Feysalın övladlarının fitnəsi zamanı həmin vaxtı olan insanlardan birinə yazdığı risaləsi qeyd olunur. Və bu risalədə Şeyx Abdüllətif həmin şəxsə nəsihət edərək belə deyir. Hakimə qarşı olan mövqədə baş vermiş fitnələr zamanı doğru düzgün mövqə necə olmalıdır? Və sonra deyir ki, şeyx, burada başqa bir məsələ vardır ki, və böyük bir əzəmətli bəla vardır ki, hansı ki şeytan insanların çoxunu bu bəlaya salmışdır. Onlar müsəlman cəmaatını parçalamağa can atır və dində insanların ixtilafa düşmələrinə səy göstərirlər. Quran və sünnə belə ixtilafları müsəlmanların parçalanmalarını məzəmmətləyir, qınayır. Çünki bütün bunlar insanların rəzil olmalarına, hakimlə bərabər cihadı tərk etmələrinə, aləmlərin Rəbbinə yardımı tərk etmələrinə aparıb çıxarır. Sual ola bilər ki, Allaha yardım necə olur? Əmirləri yerinə yetirmək, Allahın əmirlərini yerinə yetirmək və Allahın qadağan etdiyi şeylərdən çəkinməklə. Çünki Allah-u Teala Qur'an-ı Kerim'de bir ayet-i kerimede böyle buyurmuştur. İn tensurullaha yansurukum ve yuthabbit aqdamakum. Eğer deyir Allah-u Teala şart koyur. Allah-u Teala şart koyur bizlere. Deyir eğer siz Allah'a yardım etseniz biz de size, ben de size yardım ederim deyir Allah-u Teala. Ve sizin kademlerinizi hak üzerinde sabit kadem ederim. Biz Allah-u Teala'ya nice yardım edebilirik? Allahın bizim yardımımıza ehtiyacı mı var? Haşəlillah. Biz Allah-u Teala'nın əmirlərini yerinə yetirməklə və Allah-u Teala'nın qadağalarından çəkinməklə Allaha yardım edirik. Çünki Allah-u Teala və həmçinin müsəlmanların parçalanmağının nəticələrindəndir ki, zəkatı verməyi tərk etmələrinə, zəlalətin və fitnələrin çoxalıb alovlanmağına aparan səbəblərdəndir. Və şeytan da bu hiləni onlara gözəlləşdirərək, onlara dəlillər və müqəddimələr yaradıb ki, onlar da elə düşünsünlər ki,
gücü və qüvvəti ilə çevrilişlə hakimiyyətə gələnlərə itaət yoxdur. Hansı ki şəriətimizdə Allahu Teala və onun elçisi Muhammed sallallahu aleyhi və səlləm bu cür hakimlər də olsa, yəni güc və qüvvəti ilə çevrilişlə dövlət başına gələn hakimlər də olsa belə, onlara itaət etməyi bizlərə vacib etmişdir. Çünki hakimiyyətə belə güc və qüdrəti ilə gələn hakim olsa, burada dini qorumaq da, dini qorumaqla yanaşı, dövlətin ərazi bütövlüyünün qorunması və ümumi cəmaatın məsləhəsi vardır. Ha, demək, hal belədir. Və bu cür hakimə qarşı çıxmaq əsla və əsla olmaz. Ona itaət olunmalıdır. Bizə vacib olan da budur. Sonra Şeyx Əbdüssəlam İbni Bərcis rahiməhullah deyir ki, bu hilənin məğzi, məqsədi ondan ibarətdir ki, onlar hansı ki müsəlman cəmaatını parçalayıb, cəmaatın beynini qarışdıran, güc qüvvəti ilə hakimiyyətə gələn rəhbərlərə itaət yoxdur deyərək insanların beyinlərini necə deyim, xarab eləyən insanlar elə düşünürdülər ki, hakimiyyəti öz qüvvəsi və gücü ilə ələ almış, çevrilişlə hakimiyyətə gəlmiş şəxsə itaət yoxdur. Bu bir fitnədir və şəriətdə buna, şəriətimiz də buna qarşıdır. İcazəli görmür bunu. Sonra şeyx bu hiləyə rəddini davam edərək deyir ki, o fitnəyə düşmüş kəslər, onlar bilmirlərmi ki, əksər İslam hakimləri Yezid İbni Muaviyənin dövründən Ömər İbni Abdüləziz istisna olmaqla tam bu günümüzə kimi Allahın istəyi ilə Bəni Üməyyədən Ömeyyə oğlanlarından olan hakimlərin vaxtında nə qədər böyük hadisələr baş vermişdir. İslam vilayətlərində onlara qarşı çıxmaqlar və böyük fitnə fəsadlar törənmişdir, baş vermişdir. Və bütün bunlara baxmayaraq, İslam alimləri və ümmətin imamları bu hadisələr zamanı tutduqları mövqələri açıq aydındır. Və heç kəsə də gizli deyildir. Onlar heç vaxt rəhbərlərin itaətindən çıxmamışlar və onlar biliblər ki, onların rəhbərlərə itaəti Allaha və onun elçisinə Muhammed sallallahu aleyhi və səlləmə olan ibadətdən irəli gəlir. Şəriətin və İslam dininin vacib bilinən rəhbərlərə itaət, onları eşidib onlara Allaha asi olmadığı olmayan şeylərdə itaət etmək dinimizin vacib bilinən əmrlərindəndir. Və sonra şeyx bu dediklərinə misal çəkərək deyir ki, sənə Həccəc ibni Yusufu Səqafini misal çəkirəm. Çünki o, zalımlığı, qan axıtmağı, Allahın haram etdiyi şeyləri etməsi ilə məhşur olmuşdur. O, ümmətin qabaqda gedənlərini, böyüklərini, imamlarını, sahabə olsun, tabiinlər olsun, çoxlarını öldürmüşdür. Səid İbni Cübeyri öldürmüş, İbni Zübeyri Məkkədə mühasirəyə almış və İbni Zübeyri və İbni Zübeyr radiyallahu anh harama sığınmış, Həccəc haramın hörmətini pozaraq, buna məhəl qoymadan İbn-i Zübeyri öldürmüşdür. Baxmayaraq İbn-i Zübeyirlə birgə olanlar Məkkə əhli, Mədinə əhli və həmçinin Yəmən və İraqın əksəriyyəti ona beyyət etmişdi. Lakin bütün buna baxmayaraq Həccəc onların qanını axıdırdı. Həccəc özü Mərvanın, yəni Bəni Üməyyənin xəlifələrindən olan Mərvanın təyin etdiyi mavinlərindən olmuşdur. Və Mərvandan sonra da onun oğlu Əbdülməlik İbni Mərvan zamanında əmir olmuşdur. Mərvanın özünə gəldikdə isə əslində o xəlifəliyə gəldiyi zaman Mərvanın özü. Hətta ağıl və hikmət sahibləri məclis şurasında belə onun xəlifəliyini qəbul etməmişdilər.
Onu işarə etməmişdilər ki, bu, yəni filan xəlifədən sonra xəlifə olacaq, məndən sonra bu xəlifə olsun deyə heç kim onu işarə etməmişdi, heç kim onu qeyd etməmişdi, heç kim onun xəlifəliyi ilə də razı deyildi. Lakin o hakimiyyətə gəldikdən sonra, baxın bura diqqət edin möhtərəm müsəlmanlar, o istənməyərək də olsa, onu dövlət rəhbəri seçilməyərək cəmaat onu istəmirdilər. Çoxunluq onu istəmirdi ki, rəhbər olsun. Amma artıq o rəhbər olaraq onların başına hakimiyyətə gəldikdən sonra bütün din xadimləri, o əsrdə olan bütün din xadimləri, elm əhli onun rəhbərliyini qəbul etmiş və ona itaatin vacib olduğunu qeyd etmişlər. Və ona qarşı xuruc etməyi caiz görməmişlər. Əksinə ona itaat etməyi İslam dininin vaciblərindən saymışlar. Ona görə də Abdullah İbni Ömər radiyallahu anhu, Allah ondan razı olsun, və Həccacın vaxtında olan başqa sahabələr, Allah onların hamısından razı olsun, Həccacə qarşı çıxmadılar və ona itaati də İslamın əmirlərindən, ona itaat etməyi də İslamın əmirlərindən və imanın kamilliyindən gördülər. Və həmçinin Həccacın zamanında olan tabiinlər də Səid İbni Müseyyib kimi, Həsənül Basri kimi, İbni Sirin kimi, İbrahim-i Teymi kimi, Allah onlara hamısına rəhmət etsin və onlara oxşar ümmətin imamları onların yolundan getmiş və onların tutduqları mövqe üzərində olmuşlar. Yəni, özlərin dönəmində olan rəhbər, zalim rəhbərlərə belə itaat edib, onları eşidib, onlara itaat etmişlər. Onlar heç vaxt Həccacə itaatdən imtina etməmişlər. Və sonra şeyx deyir ki, və beləliklə bu ümmətin imamları Allaha və Rəsulünə, Muhammed sallallahu aleyhi və səlləmə itaat edərək, belə rəhbərləri eşidib itaat etməyi əmr etmiş və onlara qarşı çıxmağı qadağan etmişlər. Həmçinin bu rəhbərlər istər zalim, baxın möhtərəm müsəlmanlar, o rəhbərlər istər zalim olsun, zalim, pis, istərsə də yaxşı olsun, onlarla birgə onların rəhbərliyi altında Allah yolunda vuruşmağı əmr etmişlər. Çünki bu dinin və etiqadın əsaslarından, təməllərindəndir. Bunu dini əqidə kitablarında da tapa bilərsən. Və şeyx başqa misal çəkərək deyir ki, baxın deyir, Abbas oğulları, çünki Ümeyyə oğullarından sonra xəlifəliyə Abbas oğulları gəldi. O zaman ki, deyib, Abbas oğulları müsəlman ölkələrinə hücum edərək güc və qüvvətləri ilə hakimiyyətə gəldilər, xəlifəliyə gəldilər, qılınc gücünə hakimiyyətə gəldilər, onlara din xadimləri, elm əhlindən heç kim köməklik etmədi. Amma onlara çoxlu sayda köməklik etmədi. Onlar, amma bu hakimiyyətə gələnlər, bəni Abbas oğlanları, onlar çoxlu sayda dinc əhalini qətlə yetirdilər. Xüsusən də bəni Ümeyyədən, özlərindən əvvəlki olan Ümeyyə dövlətindən olan çox insanları, əmir sahibləri, onların mavinlərini, vəzir vəkillərini, dinc əhalini öldürüb qılıncdan keçirdilər. Və həmçinin İbn Hüveyranı, İraqın əmrini İbn Hüveyranı İraqın əmrini öldürdülər və həmçinin xəlifə Mərvanı öldürdülər. Mərvanı, hətta Səffəh qan tökən deməkdir. O Basranın hakimin Basranın hakimi idi. Ondan nəql olunur ki, bir gündə Bəni Ümeyyədən 80 nəfəri qətlə yetirir və əmr edir ki, o cəsədlərin üzərinə xalçalar salınsın və o ora oturdu, onların üzərində oturur, sonra əmr edir ki, həmin xalçaların üzərinə yeyib içmək gətirsinlər. Baxın, möhtərəm müsəlmanlar, bütün bu zülümlərlə qarşı, bütün bu zülümlərlə yanaşı
o dövrdə yaşamış İslam din xadimləri, elm əhli, alimlər, imamlar ona qarşı, o hakimlərə qarşı olan mövqeyi açıq aydın olmuşdur. O dövrdə olan alimlərdən Əvzai, Məlik, Zuhri, Leys ibn Sa'd, Əta ibn Əbi Rabah və başqa İslam imamları bu cür hakimlərə qarşı olan mövqeyi heç kimə gizli deyildir. Həmin imamların dövründə yaşamış az da olsa elm sahibi olan insanlar belə o əmir sahiblərinə, zalim əmir sahiblərinə itaət etmiş və o rəhbərlərə qarşı çıxmamışlar və buna da icazə verməmişlər. Və həmçinin onlardan sonra gələn, ikinci təbəqədən sayılan elm əhli imamlar, bunlara Əhməd ibn Həmbəl, Muhammed ibn İsmail, Muhammed ibn İdris, Əhməd ibn Nasr, İshaq ibn Rahuyə və onların qardaşları, onların mislində olan alimlər və imamlar da öz əsrlərində, öz dövrlərində olan hakim və rəhbərləri eşidib itaət etmişlər. Baxmayaraq bunların zamanında, ikinci təbəqədən olan bu saydığımız imamların zamanında böyük hadisələr baş vermişdir. Böyük bidətlər yayılmış, dəhşətli fitnələr baş alıb getmişdir. Ona Allahın sifətlərini inkar etmək kimi o vaxtdakı fitnələrdən, misal Allahın sifətlərini inkar etmək kimi, buna dəvət kimi, həmçinin Allahın kəlamına məxluq demək fitnəsi kimi və insanları onunla imtihan etmək və imtihan etmək kimi misallar çəkmək olar. Və o dönəmdə hətta Allahın kəlamına, Qur'an-ı Kerimə məxluq deməyən insanları öldürərdilər. Bu uğurda ölənlərə Əhməd ibn Nasr həmən bu uğurda, yəni Qur'ana, Allahın kəlamına məxluq demədən qətlə yetirilən, öldürülənlərə Əhməd ibn Nasr və başqa bunun kimi sələfi salihinlərimizi misal çəkmək olar. Baxmayaraq bu dövrdə yaşayan sələflərimiz belə dəhşətli bir imtihandan keçdilər. Zindana atılanlar, əzab əziyyətlər görənlər oldu, öldürülənlər oldu, çox böyük zülümlər çəkənlər. Amma çəkənlər oldu, amma bütün bu əzab əziyyətlərlə yanaşı bu alimlərdən heç biri rəhbərə qarşı çıxmadı ya da rəhbəri təkfir, kafir elan etmədi və yaxud da insanları o rəhbərlərə qarşı çıxmağa dəvət etmədilər. Allaha həmd olsun ki, möhtərəm müsəlmanlar, Allaha həmd olsun ki, bugün bizlər belə sələflərimizin davamçılarıyıq və onların getdikləri yol üzərində getməyə çalışırıq. Allahdan istəyirəm ki, Allah bizi sələfi salihinin yolundan bir göz qırpımlığında belə ayırmasın. Bizləri haq yolu üzərində, sələfi salihinlərin yolu üzərində sabit qədəm eyləsin. Həqiqətən Allah-u Teala buna qadirdir. Allahdan istəyirəm bizləri haq üzərində sabit qədəm qalan və bu yolda da canını tapşıran qullardan etsin. Sonra şeyxin sözü uzun olduğundan sözünə davam edərək xitab etdiyi kəsə nəsihət edərək belə deyir. Əgər sənin qəlbində, sənin köksündə səni narahat edən bu cür şübhələrdən varsa, bu cür şübhələr sənin qəlbinə daxil olubsa, onda Allaha yalvararaq, Allahın qarşısında alçalaraq, Quranda və səhih sünnədə gəlmiş dualarla Allaha təvəssül et, Allaha yalvar, ondan sənə yardım etməsini istə və sonra İbn-i Ghannəmin tarix əsərinə bir daha nəzər sal və o kitaba ki, qayıt gör, Şeyxülislam Muhammed ibn Abdülvahhabin risalələrində qeyd etdiyi sözlərini və orada qeyd etdiyi çox dəyərli faydalara nəzər sal ki, ola bilər ki, bu sənin üçün faydalı olsun. Allah-u Teala'dan istəyirəm, Allah-u Teala hər birimizi eşidib faydalananlardan etsin. Vallahu Teala ə'lə və ə'ləm və sallallahu alə nəbiyyinə və səlləm.
إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم